Azərbaycanlı tədqiqatçı alim Seymur Nəsirov jurnalistlərə açıqlamasında bildirib ki, dahi şair haqqında apardığı tədqiqatlar əsnasında Misirin paytaxtı Qahirədə yerləşən Misir Kitablar Evində İmadəddin Nəsiminin Azərbaycan və Fars dillərində olan əlyazmalarını tapıb. O bildirib ki, Azərbaycan dilində olan əlyazmanın üzərində Nəsimi külliyatı yazılıb və bu külliyat şeir və nəsirdən ibarətdir. Şeirlərin çoxu rübai və məsnəvi üslubunda yazılsa da, qəzəl də var. Nəsirlər isə əsasən öyüd və nəsiyyətlərdir. Mənim ən çox diqqətimi çəkən ərəb əlifbasının sırasına uyğun olaraq sonu eyni hərflərlə bitən ayrı-ayrı şeirlərin olmasıdır. 254 vərəkdən ibarət əlyazma kiçik hərflərlə nəstəli xətti ilə yazılıb. Hicri tarixi ilə 941-ci ildə Pir Əhməd İskəndəroğlu tərəfindən üzü köçürülüb. Fars dilində olan əlyazma isə nisbətən kiçikdir və sadəcə şeirlərdən ibarətdir. Adı Divan Nəsimidir. Əlyazma 86 vərəkdən ibarətdir. Vərəklərin eni 11, uzunluğu isə 16 santimetrdir, deyə tədqiqatçı alim bildirib. Xatırladaq ki, Seymur Nəsirov 20 ildən çoxdur ərəb mənbələrində Azərbaycanla bağlı tədqiqatlar aparır. 250-dən çox Azərbaycanlı alim haqqında iki kitabın Misirlə Azərbaycan arasında tarixi və mədəni əlaqələrlə bağlı onlarla məqalənin müəllifidir. Qeyd edək ki, Misir Kitablar Evi dünyanın ən məşhur və zəngin kitabxanalarından biridir.